Bakıda taksi fəaliyyəti ilə məşğul olan Prius sürücüsü narkokurierlik etdiyi üçün saxlanılıb. Polis əməkdaşları tərəfindən narkotik vasitələrin satışına təşkil edən şəxslərə qarşı əməliyyatlar davam etdirilir. Xətai rayon polis idarəsinin narkotiklərlə mübarizə bölməsinin əməkdaşları tərəfindən daxil olmuş əməliyyat məlumatı əsasında keçirilən növbəti tədbir zamanı Bakı şəhər sakini, əvvəllər məhkum olunmuş, 1988-ci il təvəllüdlü Elçin Cəfərov saxlanılıb. Onun idarə etdiyi Toyota Prius markalı avtomobilə baxış zamanı 10 proqramdan artıq narkotik vasitə, heroin aşkar olunaraq götürülüb. Araştırma zamanı Elçin Cəfərovun paytaxt ərazisində taksi xidməti altında narkotiklərin qanunsuz dövrüyəsini təşkil etdiyi məlum olub. Xətai rayon polis idarəsinin əməkdaşları tərəfindən həyata keçirilən daha bir əməliyyat zamanı narkotiklərin qanunsuz dövrəsi ilə məşğul olan Bakı şəhər sakini 1984-cü il təvəllüdlü Ceyhun Abaskuliyev də saxlanılıb. Bu şəxsdən 2 kq-a yaxın marixuana aşkar olunaraq götürülüb. Elçin Cəfərov və Ceyhun Abaskuliyev Onlardan aşkar olunan heroin və marixuananı sosial şəbəkələrdə əlaqə qurduqları İran vətəndaşları vasitəsilə paytaxtın müxtəlif ərazilərində gizlədilən yerlərdən ayrı-ayrı şəxslərə çatdırıb pul qazanmaq məqsədi ilə əldə etdiklərini bildiriblər. Fakla bağlı cinayət işləri başlanılıb, əməliyyat-istintaq tədbirləri davam etdirilir.